dəfə idi ki, işğal altındakı torpaqlarımızı işğaldan azad etdi. Yəni 18-ci ildən bu günə biz hər zaman torpaqlarımızı itirə-itirə gəlmişdik. Nəhayət biz Qarabağımızı qoymadıq düşməndə qalsın və heç zaman da icazə verə bilməzdik ki, Azərbaycan torpaqlarında ikinci bir erməni dövləti yaransın. 1918-ci ildə Azərbaycanın İrəvan bölgəsi bildiyimiz kimi yağı düşmənə verildi və onlar orada öz dövlətlərini qurdular. Bundan niyyətləri artan düşmən istədi ki, Qarabağda da yeni bir erməni dövləti qursun, amma buna biz heç zaman yol verə bilməzdik. Başında tonqalı cüt oğuz eli Bir an yada sala qeybirətlə keçmişi əzəli Allahın izni ilə biz öz isti yuvamıza qayıdalım deyə öz canımızı, qanımızı bağısına öz cəhbədə və namər düşmənlə yüz-yüzə durub döyüşürsünüz. Allah sizi qorusun, canım qaraşlarım, sizlə nəinki mən, mənim ailəm bütün Azərbaycan xalqı fəxr edir. Allah sizi düşmənin gülləsindən qorusun inşallah. Sizi çox sevirəm, canım qaraşlarım, Allah əmanətində olun. Allah səni qorusun. Sən vətəni qoruyursan, əsgərsən. Yolun haqq yoludur. Sayənizdə dinç rahat yaşayırıq. Bilirəm soyuqdur, üşüyürsən. Bilirəm ailən üçün, evin üçün darxırsan. Amma onu da bilirəm ki, vətənə xidmət üçün qürür duyursan.